Azərbaycan Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin Elektron Hökumətin İnkişafı Mərkəzinin təşkilatçılığı ilə rəqəmsal formatda rəqəmsal idarəetmədə süni intellekt mövzusunda beynəlxalq konferans keçirilib. Konferans dünya şöhrətli alim Lütfi Zadənin xatirəsinə həsr olunur. Konferans çərçivəsində beynəlxalq təşkilatların nümayəndələri, mühəndislər, süni intellekt üzrə mütəxəssislər və futuristlər bir araya toplanaraq süni intellekt sahəsində dövrümüzün ən vacib bir sıra məsələlərini müzakirə ediblər. Qeyd edək ki, konferans aprelin 26-28 tarixlərində davam edəcək və sonuncu günündə data yarışı təşkil olunacaq.